Salam uşaqlar, bugünkü dərsimiz funksiyaya aid bəzi çalışmaları həll etməkdir. Yəni, funksiya anlayışın bir qədər dərinləşdirir. Bundan ötürü dərs vəsaitimizdə belə bir çalışma var. Y bərabərli 11 çıxar 2 yıldız funksiyasının qiymətlər cədvəlini doldurun və koordinat müstəvisində qurun. X'in bəzi qiymətləri üçün, yəni X'a verdiyimiz qiymətlərə uyğun funksiyanı hesablayaq. X'in üçlüyünə X'in yerinə 3 qoyub ifadəmizə 5 aldıq. X'in yerinə 5 qoyub ifadəmizə 1 aldıq. X'in yerinə 2 qoyub, X'in 2 qiymətini qoyub ifadəmizə 7 aldıq. X'in yerinə 1 qoyub ifadəni sadələşdirib 9 aldıq. X'in yerine 6 da koyaq görək ifadəmiz neçə alır. Deməli 11-dən çıxacaq 2 vurulsun 6-nı. 11 çıxar 12. Bu da bərabərdir mənfi 1. 0 da qoydu. 11 çıxar 2 vurulsun 0. O da eləyər 11. Deməli 3 qiymətində 5 aldı. 5 qiymətində 1 aldı. 2 qiymətində 7 aldı funksiya, 1 qiymətində 9 aldı, 6 qiymətində mənfi 1 aldı funksiyamız, 0 qiymətində də 11. Deməli, funksiya veriləndə istənilən x üçün funksiyanın qiymətini, yəni y-i düstur vasitəsilə hesablayıb yerinə qoya bilərik. İndi koordinat müstəvisində həmin nöqtələri yerləşdirək. Görək, yekunda alacağımız figür ne olur? X argumentimiz abses okudu, bu da y koordinat oldu. Bölgeleri aparaq, 2, bu qaydanını aparaq, 4, tez məsələni həll eləməkdən ötürü, bu da 8. Əks tərəfə mənfi qiymətlərimiz yoxdur. Mənfi qiymətlər də vermək olardı, indi verməmişik. Bura 2, 4, 6, 8, 10 və s. Deməli, 3-də 5-i qurmalıyam. X topun üçün də 3-ü tapırıq, 5-ə qalxırıq. 5-dəki 6 ilə 4-ün orta nöqtəsidir. 5-də 1-i qururuq. 5, 5-də 1. 1-dəki 0-dan 2-nin orta nöqtəsidir. 2-də 7-ni qururuq. 2-də 7-yə qalxırıq. 7-dəki burada yerləşir. 1-də 9-u qururuq. 1-də haradasa buradadır. 9-da bu nöqtədədir. 6-da mənfi 1-i qururam. 6-da. Deməli, bura mənfi 2-dirsə, bura mənfi 4-dir. Mənfi 1-də tən ortadadır. 6-da mənfi 1-i qururam. 0-da da 11-i. 11 daha da da bu nöqtələrdədir. İndi bu nöqtələri ağırlıqla birləşdiririk. Gözəl bir düz xətt alırıq. Bu aldığımız düz xətt bizim üçün verilən funksiyamızın 11 çıxar, 2 x funksiyasının qrafiki olur. Deməli, düstur veriləndə istənilən x-lar üçün, yəni argumentin istənilən qiyməti üçün y-i hesablaya bilirik funksiyanın qiyməti, koordinat müstəvisində də şəkildə göründüyü kimi qrafiki qrup hansısa bir əyrini ala bilərik.